bugün işğaldan azad edilen Kəlbəcər rayonuna ilk ayak basan əskərlər sevinclərini bölüşüblər. Biqazın ASTV-yə istinadən məlumatına görə Kəlbəcərə yola düşən əskərlər deyiblər ki, sevindiklərindən səhərə qədər yatmayıblar. Gecə saatlarından başlayaraq Azərbaycan ordusunun hərbi texnikası və canlı qüvvəsi Kəlbəcər rayonu ərazisinə yerləşdirilib. Müdafiə Nazirliyinin sözcüsü Polkovnik Vaqif Dərgahlı bildirib ki, Azərbaycan ordusunun bölmələri iki istiqamətdən Göygül və Daşgəzən rayonu ərazisindən Kəlbəcərə daxil olaraq öz mövqeylərini tutacaqlar.